Hocam hoş geldiniz. Çok sağ olun. Kısaca kendinizi tanıtır mısınız? Mən həkim stomatoloq Ragif Məhərrəmov. İDEX İstanbul 2026-ya bugün qatıldım, bugün gəldim. Hər il olduğu kimi gəlirik. Gəlməkdə də məqsədimiz stomatologiyanın dünya çıxışını, yenilikləri öyrənmək istəyirik. Dentcon implantları ile klinik deneyimlerinizi bizimle kısaca paylaşır mısınız? Dentcon implantları haqqında 5 ildir artıq Dentcon implantlarla işlədirəm, çalışıram və Dentcon implantları haqqında müsbət fikirlərim var. Sümük osteointeqrasiyası çox gözəl. O yüzden SMA şirkəti artıq 5 ildir Azərbaycandadır və şirkət olaraq bizi nə zaman ararsaq, o zaman bizim yanımızda olar. O yüzden onlara ayrıca təşəkkür ederiz. Dentcon implantları haqqında fikirlərimiz çox gözəl. Yəni bizim çətin vakalarımıza yetişkin elimizə çata bilir. Köməyimizə, yardımımıza çata bilir. Hocam Dentcon implantlarının cerrahi set ile implant uyumunu değerlendirdiğinizde bunu puanlarsanız birden 5'e kadar kaç puan verirsiniz? Cərrahi setindən çox məmnunuz, həqiqətən. Cərrahi seti çox gözəl. O yüzden cərrahi kiti haqqında 5 puan veririm. Çok teşekkür ederim hocam. Peki hocam Dentcon implantlarının iyileşme süreci ve fonksiyonel sonuçlarını puanlandırırsanız birden 5'e kadar kaç puan verirsiniz? Ben Dentcon implantları kullanan zaman inan augmentasyondan sonra da üzərin çox fazla gözləmirəm. Yəni 4 ay, 5 ay falan gözləmirəm. Dərhal 2 ay sonra üstünü açıram. Gözəl də kemik əldə etmiş olurum Dentcon implantları sayəsində. Puanımız 5. 5 puan. Hocam son olarak Dentcon implant denildiğinde aklınıza gelen 3 kriteri söyler misiniz? 3 kriterdən ən önəmlisi şirkət olaraq Dentcon implantı SMAIL olaraq həqiqətən güvənli olmağı və orada dostumuz Azər Məmmədovun olmağı bizə çox güvən veriyor ki, şirkət olaraq hər zaman, nə zaman yenə söyləyirəm, ararsaq o zaman bizə yetişirlər. Çok teşekkür Güvənliyi. ederim. Mən təşəkkür edərəm. sağ olun. Sağ olun.